Aydan sonra qayıtdım cəmaət indi. İzləyicilər fikirləşir ki, Mevlud hardadır? Deyib beynik təkər. Yoxdur. Burada da gəlib soruşurdular, hə? Hə, bizə bir beynik təkər kanalının çox izləyicisi gəlib soruşurdu. Mevlud çoxdandır yeni videolar hazırlamır, yeni videolar paylaşmır. Nə olub, salamatçılıqdır. Son dəfə demək olar sizin mağazda olan videoları paylaşılıb. Yəni, kanalın izləyicilərim çoxu gəlib bizim mağazdan maraqlanıb soruşurdu. Bir video paylaşmışdım, çoxunuz bəlkə də görmüşsünüz, Grand Moto'da. Ondan sonra demək olar ki, bir dənə motovlog qoydum, davamı gəlmədi. İnsanlar ümumən narahat idi ki, qəza eləyib. Yəni, soruşanlar çox idi, bəlkə qəza eləyib, Allah eləməsin, başına iş gəlib. Ona görə paylaşa bilmir. Hə, bunu qeyd edeyim ki, yəni hər şey salamatçılıq idi. Heç bir qəza falan olmamışdı. Motosikleti satmışam müvəqqəti olaraq. Yeni bir motosiklet almaq fikri ilə. Yenə də görürsünüz ki, çalışıram kanalı boş qoymuyum. Motovlog olmasa da, motosiklet üstündə olmasa da çalışıram yeni izləyiciləri, yəni kanalı saxlayayım. Kanaldan onsuz da bir gəlir yoxdur. Sadəcə həvəs xarakterlidir də. Necə deyək, hobi məqsədi ilə kanalı işlədirəm. Belə bir indi video çəkməkdə də məqsədimiz odur ki, kanala çoxlu suallar gəlir. Mənim Instagrama da suallar gəlir ki, nə cür motosiklet seçmək lazımdır? Çox yazırlar. Çalışırıq ki, gələn kommentləri, gələn mesajları hər həftə belə bir burada video hazırlayaraq sualları cavablandıraq. Həm də burada çəkməkdə məqsədimiz həm motosiklet mağazasıdır, Rövşən də özü motosiklet mağazası işlədir. Hansı məqsəd üçün hansı motosiklet istifadə olunmağını daha yaxşı bilir. Adətən burada mopedlərdir satışda, fərqli-fərqli mopedlər var. Son videomdan sonra burada çox motosikletlər gəlib, yeni motosikletlər, mopedlər daha doğrusu. Onları da göstərəcəm. Əvvəlki videolardan daha yaxşıları mən gördüm bu dəfə gələndə. Video arasında onu göstərərik. Bəli, həmçinin yəni son videoda mağaza tez açılmışdı. Yalnız bizdə bir növ dəbilqəsi və helmetin dəbilqələri var idi. Hal-hazırda bir çox dünya brendinin dəbilqələri, həmçinin geyimlər və digər moto aksesuarlar, motosiklə lazımlı olan demək olar çox şey mağazamızda artıq var. LS2 firmasıdır əsas. Mənim də kaskam LS2 idi də, LS2 işlədirdim. LS2 ümumən Avropada top 10-luqda olan dəbilqələrdən biridir və LS2-nin Azərbaycanda rəsmi satış təmsilçisi bizi, yəni Grand Moto-dur. Yenə Mövludun da dediyi kimi, bundan sonra çalışacaq sizin şərhləri bizi yazdıqca, biz şərhləri bir-bir cavablandıraq. Ümumən hər həftə belə çəkiliş hazırlayıb kanala yerləşdirəcəyik. Siz, sizə maraqlı olan suallar, digər bütün məsələləri motosiklə aid kommentdə yazın, bildirin. Bütün hamısını bir-bir cavablayaq. Bir-iki komment indi oxumaq istəyirəm. Salam, mənim 17 yaşım var. Mən prava tələb edilməyən moped istifadə edə bilərəm. Bəli, qanunvericilərə görə ümumiyyətlə moped velosiped sürülmək yaşı 16-dır. Yəni 16 yaşı tamam olmuş bütün vətəndaşlar mühərrik həcmi 50 kuba qədər olan mopedi idarə edə bilər. 50 kubdan 125 kuba qədər A1 kateqoriya, 125 kubdan yuxarı yalnız bu barədə bizə də çox sual verilir. Prava tələb olunmayan motosikllər necə olur? Kubaj məsəl üçün çox yanlış bilir, deyir 125 kubdur, nömrəsi sürmək olar. Amma xeyr, 50-125 arası mühərrik həcmi 50-125 aralı olan motosiklər mütləq dövlət qeydiyyat nişanı taxılmalıdır. Yəni qanunvericilik bunu deyir. A1-dəki 16 yaşdan yuxarı almaq olur. Bəli, bəli. 17 yaşda yəni bir nəfər üçün, çünki çox soruşurlar. Bəli. 18 yaşından az olanlar. Nə cür motosiklet sürmək məsləhətdir? Yəni, moped belədir. Ümumiyyətlə, mənim fikrim belədir ki, ilk başlanğıc üçün böyük kub özdə 17 yaş, biraz pis yaş dövrüdür. Özdə bildirdiyi kimi 50 kubdan aşağı moped daha uyğun olar. Yəni, böyük kub məncə uyğun olmaz. Çünki 50 kub mopedin maksimum sürəti olacaq 60-70, ən uzağı 80. Amma 50 kubdan yuxarı, məsəl üçün, o gedib 150 kub motosikl alsa, birdən-birə oturacaq, sürəcək 100-110, onun həyatı üçün təhlükəlidir. Buranın videosuna biri yazıb ki, Fərman İskəndarov yazıb ki, qəşəngdir qiymətlər, bəzi yerlərdə çox bahadır.
Kaskada Adelnidir, haradadır bura, ətraflı yerin yaza bilərsiniz, zəhmət olmasa. Ümumiyyətlə, keçən dəfə də bu mövzuya toxunmuşdu. Bizim bazarda olan qiymətlər, Mövlud da keçən dəfə mənlə həmfikir idi. Bizim bazarda ümumiyyətlə olan istənilən geyimdir, dəbilqədir və digər aksesuarlar. Yəni, bazarda çox rəqəbət yoxdur deyə, hamı öz istədiyi qiyməti qoya bilir. Amma rəqəbət artdıqca qiymətlər düşür aşağı. Bəli, bəli. Alış azalır deyənə, bir-birlərindən ucuz satmağa çalışırlar maksimum dərəcədə. Bəli, bəli. Nə doğrudan da motosiklet mağazaları azdır. Çünki belə baxanda tələbat da hələ ki, indiki dövrdə azdır deyənə. Ona görə, indi tələbat çox olduqca, belə baxanda 3 il əvvəlki motosiklet mağazalarının sayı ilə indi də bir deyil. İndi 1-2 il sonraki ilə indiki də bir olmayacaq, artacaq. Tələbat artdıqca mağazalar da azdır. Bizdə məsəl üçün elə mopedlər var ki, İndi zaman keçdikcə hər şeyin qiyməti qalxır, amma bizdə məsələn bəzi mopedlər var, 3 il əvvəl o mopedi satırdılar 2500 manata, indi bəzi yerlər çoxalıb deyə biz indi ən ucuz qiymətə qoymuşuq, məsələn həmin mopedi qoymuşuq biz 2000 manata. Yəni gör, mağazalar artıb deyə o 2500 manata o digər mağaza o mopedi sata bilmir. Bir də çoxsu soruşur ki, nəyə görə brend motosikletlər çox gətirmirlər də, məsələn Suzuki-dir, Yamaha-dır, bəli. Sonra başqa, məsəl üçün, Türkiyədə Yamaha X-Max'da deyəsəm, sonra Honda'nın skuterləri var. Çox gözəl onlar... sualdır. Mən bayaq dediyim kimi, Azərbaycanda ümumiyyətlə, yəni bizim bazar bunu tələb eləyir ki, ucuz olsun, keyfiyyətli olsun. Gəlib o onların istədiyi brend skuterləri heç kim 8000, 10000 burada qiymət pul verməyəcək. Çünki çoxsa alan kuryerdir deyəm. Bəli, bəli. Bazarda ümumiyyətlə bizim bazarda, özüm bilsən 5%, 10% həvəskar sürən var, qalan hamısı kuryerlərdir. Onlar da deyir, hə, bahalı motosiklet almayacaq, çünki dözümlü, keyfiyyətli və ən əsası ucuz olsun. Ona görə o 8-10 mini skuteri heç kim gətirmir, çünki o satılmayacaq bizim bazarda. Bir de işləmək üçün də elə salamatı skuterdir də. Bəli, məncə də, çünki ən çox kış aylarında, hə, birincisi mexanik olduğu üçün problemlidir. İkincisi, yəni ayaqlar yağışdan, küləkdən əziyyət çəkir, skuter yəni ayaqların bağlı yerdə olur, belə baxımdan üstünlükləri var. Amma skuterdə də bir şey var da, ayağın arası. Kürək oran pis istəyir. Motosikletdə ayaq arası bağlıdır deyənə. O da var. O elə şey də var. Bir də bu hələ ilk videodur, yəni başlanğıc videodur. Bəli. Yəni bizim belə bir fikrimiz video var. Seriyasını təşkil eləməkdə ilk videodur. Davamlı olmağını istəyirsinizsə suallarınızı yazın və biz onu bazardaca yəni demək olar ki, hamısını cavablandırmağa çalışacağıq. Mövlun da dediyi kimi bunu çəkməkdə əsas məqsədimiz, niyyətimiz yəni sırf sizlərin suallarını araşdırıb, maraqlanıb cavablandırmaqdır. Ola bilər ki, siz elə bir sual vermək istəyirsiniz ki, o sualın cavabı heç yerdə yoxdur. Google-da axtarırsınız, orada, burada, amma tapa bilmirsiniz. Biz araşdırıb, bacardığımız qədər sizə köməkliyi göstərək, ümumən suallarınıza cavab verək. Bilməsək yəni, də biz araşdırıb, bəli, bəli. Cavablandıra bilərik. Bəli, bəli. Deməli, ən çox kommentlər son videoda bundan əlaqədardır. Mağazanın yerini və kredit şərtlərini soruşurlar. Ümumiyyəm, mağazanın yeri Azadlıq Prospekti 151-də yerləşir. Videonun altında qeyd eləyəcəyik, ünvanla əlaqə nömrəsini qeyd eləyək, çünki çox soruşurdular. Bəli, bizim yəni, WhatsApp aktivdə yazıb birbaşa konum istəyə bilərsiniz. Bir də bizim yəni, üstünlüyümüz nədən ibarətdir? Bir çox yazıb kredit geyimi kreditlə verirsiniz, bəli. Tək şəxsiyyət vəsiqəsində, yəni iki təkərli sürücü dostlarımıza bacardığımız qədər dəstək olmaq üçün biz geyim, dəbilqə, yəni mağazada olan bütün aksesuarları tək şəxsiyyət vəsiqəsində ilkin ödənişsiz kredit veririk. Yəni bizim üstünlüklərimizdən və ən əsas kuryerlərə kömək məqsədli belə bir şey eləmişik. İlkin ödənişsiz tək şəxsiyyət vəsiqəsi ilə bütün məhsullar gördüyünüz moped motosikldən başqa. Moped motosikl krediti üçün isə mütləq rəsmi işlər olmalıdır. Yəni olur bəzən məsəl üçün, mən çox kuryer görəm, mən özüm də həvəskar motosikl sürürəm, bəzən maşından görəm kuryer kaskası, soruşuram, bəs niyə qardaş kaska taxmamsan, deyir, pulum yoxdur, yəni ən çox bəhanələr, pulum yoxdur kaska taxmağa, yəni o pulum yoxdur, kim, siz də soruşsanız kimdənsə, desə pulum yoxdur, deyirsiniz, get Grand Moto'da ilkin ödənişsiz, tək şəxsiyyət vəsiqəsindən götür, tax. Bir şey var ki, əsas motosikletdir, deyir, motosikleti aldım, bəli. Kaskanı soramalıram. Amma məncə əksin olmalıdır, birinci kaska alınmalıdır, ekipman olmalıdır, bəli. Bizim bir müştərimiz var, söz düşmüşkən deyim, adı Vüqardır. O uşağın, yəni, tələbədə 18-19 yaşı olar. Bir şey mənim xoşuma gəldi, o gəldi bizdən əlcə, ümumiyyətlə ekipman birinci yavaş-yavaş özünü aldı. Dedim, sənin motosiklin, sən deyim, dedim, mənim motosiklim yoxdur, deyir, mən deyir, birinci ekipmanları alam.
Yəni məncə hamı belə davranmalıdır. Birinci ekipmanla gəldi bizdən ən bahalı əlcəyi aldı. Ümumiyyətlə hər şeyin ən keyfiyyətlisini aldı. Dedi, bunları yığım deyir, sonradan deyir pul yığım, özümə motosikl alacağam. Yəni məncə hamı belə düşünməlidir. Çünki motosikl də ən önəmlisi ekipmandır. Ekipmanlar tam olsun. Əsas da başı qorumaq lazımdır, əsas kaskadır. Ümumiyyətlə baxırıq da kaskanı düzgün taxmaq bir qırağa. Keyfiyyətli kaska taxan yoxdur ümumiyyətlə. Bəli, haqlısan. Yəni elə kaskalar olur ki, indi deyə bilərlər ki, imkanı ona çatır, onu taxır, amma o imkana baxmır, sağlamlıqdır. Bəli, bəli. Yəni baş önəmli bir şeydir. Düz. İnsan başına bir şey oldusa, yüngül başın toxunuşunda bütün bədən iflic qala bilər, heç işləyə bilməz ömür boyu həyatı. Uzağa getməyə. Mənim bir tanışım var, bilmirəm məvludsan xəbərin olmuşdu yox, paylaşıram mən o uşağı tez-tez. İsmail 18 yaşı var idi. Dənəgül Ziyabuniyədə prospektində yüngülcə qəza elədi, başı dəydi bir az kamaza, beyninə qan sızdı, o uşaq 4 ay komada qaldı, hal-hazırda da iflic vəziyyətində. Niyə kaskası sürürdü motosikl? Yəni yüngül başı dəymişdi kamaza, indi bir çoxlar bəlkə tanıyar, o uşağın adı İsmaildir. Yəni inşallah düzdür, müalicələri gedir, inşallah qalxacaq, salamat olacaq. Amin. Amma yenə də, yəni kaskası olsaydı başında 90% demək olar o hadisə yaşanmayacaqdı. Kaska nə olan şeydir? Yəni maksimum deyə ən yaxşı kaska 400-500 manat. Məsəl üçün deyirəm. Sən canına nə olsa bəli, sənə nə olsa sən gedib 4000-5000 verib öz müalicə və özünü ayağa qaldırarsan, sən ailənə əziyyət çəkəcək. O da 10% bəlkə də qaldıra bilərsən. Bəli, ən əsası öz canından gedəcək. Kaska ümumiyyətlə ekipman çox önəmlidir. Yəni mənim özümdə, mən özüm motosiklla qəza eləmişəm, mənim keyfiyyətli kaska taxmışam, mənim kaska qoruyub. Başım 2 dəfə yerə çırpılıb. Mən düşünmüşəm ki, mən kaskasız olsam ölərdim. Sonra bu 2 il əvvəl təxmini Bayılda mən bir qəza yadıma gəlir. Deməli 15-20 sürətlə mopedlə manevr dönəndə yüngülcə yıxılıb başı dəyib bardiyora yerindəcə keçinmişdi olan. Səbəbi nədir? Kask olmamağı. Kask olsaydı başdı. Mənim başım 2 dəfə qəzada yerə dəyib, heç nə olmayıb. Yəni bir dənə nədir, burnum qanamayıb. Keyfi ümumiyyətlə kaska taxmamışdı o moped sürən. Başı yüngülcə bardiyora dəyib elə yerindəcə keçinib. Başdı. Yəni başla özün bilsən olmaz zarafat. Mütləqdir, mütləq. Ən əsası kaska taxmaq. Kaska, əlcək. Bəli, bəli. Çünki elə mənim qəzamda da bəli, bəli. Əlim qırılmışdı. Hə, əlim qırıldı. Nəyə görə əlcək taxmamışdım? Bəli. Hə. Biz yəni bunlara canlı sübutuq. Mənim özüm qəza eləmişəm, məvludun özü. Məsələn, mənim kaskam mən qoruyub. Məvludun əlcəyi olsaydı əli qırılmazdı. Yəni biz bunlara canlı sübutuq. İndi o videonu bəlkə gələn dəfə izləyə bir yerdə. Olar. Mənim qəza videomu qəza videom 2021-də olub. Yəni elə bilərsiniz bu yaxınlarda olub. Ona görə mən video çəkmirdim, eləmirdim. Yəni ona baxmadan deyim salamatçılıqdır. Mən o qəzadan sonra xeyli video çəkmişəm. Hətta moto taksi videoları da çəkirdim. O da video, qəza videomu paylaşmamışdım. Qısa bir şey paylaşmışdım əvvəlki videoda. Yəni yüngül qəza, çox yüngül idi. Yəni elə bir ki qasa-qasa da adam o cür yıxıla bilər. Yıxılıb yüngül elimi... qəzada belə, bəli, əli qırılmışdı. Da daraq sümüyüm qırılmışdı. Yəni əlimi atmışdım. Mən fikir verin, əlcəklərin burasında, bu hissəsində. Aha. Möhkəm qoruyucu bir şey olur plastikdən, bəli, möhkəm bəli. Materialdan. Onu da çəkə bilərik, hə. Gəl, gəl, var burada bir əlcək, gəl çəkək. Həmin vaxtı da əlcək taxmamışdım. Yəni, adam 5 kilometr yol getsə belə, gərək deməsin ki, əşi, buradan bura gedirəm. Ay, sola gətir onu. Çünki əsas ovucun içidəyir axı yerə. Bəli. Yaxından göstərim. Bu motosiklet əlcəklərində fikir verin. Ovucun bu hissəsində. Məndə də qəza anında əlimi atmışdım. Refleksdir də, yəni. Bəli, ani refleksdir. Yəni qəza olanda birbaşa ya diz batırsan yerə. Ya ay sol əli batırsan. Dizim dəymişdi bu arada. Yəni bəli. Dizim yüngül dəymişdi, heç nə olmamışdı. Fikir verin. Qoruyucular da burada olur. Burada olur ki harasa dəyəndə bəli. Maşının güzgüsünə dəyə bilərsən, harasa dəyə bilərsən ya sıxılma anında sümüklər qırılmasın. Mən məvud. Bu möhkəm deyil. Yaxşı, qəşəng əlcəkdir. Qışlıq əlcək görürsən. Bəli, bəli, qışlıq əlcək. Bu soyuq zat keçirmir. Yox, keçirmir. Türkiyə istehsalı Forte GT brendindən məxsus əlcəkdir. Ümumən qəzalarda qiyməti bu əlcəyin qiyməti 89 manatdır. Yenə bu məhsulları tək şəxsiyyət vəsiqəsində ilkin ödənişsiz kredit mümkündür. O yaxşı mövzuya toxundun. Bu ani refleks vaxtı. Ani refleks vaxtı ümumiyyətlə yəni bilirsiniz yəqin moto gödəkçələrdə çiyinli, belli, dirsəkdə qoruyucular olur. Qoruyucular olur. Yəni onu fikirləşiblər. Ani refleks vaxtı görürsüz əlcəklərdə də mövcud göstərdi. Əlcəyin burasında ani refleks vaxtı
Oranı atırsan, başını qorumaq üçün. Birinci ya əli atırsan, ya buranı atırsan, ya çiyin üstə gedirsən. Amma nə qədər da atsan da, bəli, baş səravını dəyir yerə. Asıl, bəli, elədir, düzdür. Çünki özümüzdən asılı bir şey deyil. Ani refleks vaxtı, biri deyir, yox, mən atmayacağım dizimi yerə. Yəni, ha, mümkün ani refleks o. Yəni, o bir saniyəsində isə onun beyni düşünə bilmir. Ani refleksdə əli atırsan yerə və ya qolu atırsan yerə. Deməli, burada izləyiciniz yazıb, salam, səncə elektrikli moped yaxşıdır, yoxsa benzinli? Buyur, cavab dinən. Mən də öz fikrimi deyəcəm. Baxır gün ərzində nə qədər istifadə edirsən. Elektrikli mopedlər adətən 40 km, 60 km bəli, bəli, belə verir də bir polnu batareyaya. Bəzən çox gedənlər də var, indi qiymətinə görə dəyişir də. Normal gündəlik sürülmək üçün, yəni 40 km, 60 km. Belə baxanda mən öz fikrimi indi deyim. Moped onsuz da benzin işlətmir. Əgər bunun ekonomi tərəfini fikirləşiriksə, moped nə benzin işlədir ki, 102 litr benzin işlədir. Mən də sənin eyni fikirdəyim, haqlısan. Belə baxanda batareya düzdür, ondan maliyyət baxımından ucuz başa gəlir, benzin işlətmir. Amma onsuz da moped elə də çox benzin işlətmir. Burasının fikri. Amma indi bir tərəfində fikirləşəndə batareyaların bir istismar ömrü var da. Bəli. Onu dəyişəndə sən, hə, dəyişəndə bunu... o batareyanın həm onu tapmaq var, bəli, həm onu Ən əsası benzin, üzrlü say sözü kəsdim. Ən əsası indi sən də motosikl sürürsən, bilirsən ki, benzin mopedləri, bəli, benzin mopedlərin bütün ehtiyat hissələri hər yerdə rahat tapılır. Bizdən məsələn aldız, gəlib bizdən almağınız şərt deyil. Məsələn Sumqayıtda yaşayırsan, Sumqayıtda istənilən ehtiyat hissəsi satan bir adamdan gedib ala bilərsən. Amma elektrik moped bizdə ümumiyyətlə tələbat az olduğu üçün demiyorlar yoxdur. Bir dənə də önəmli bir şey var məncə. Səsdir, önəmli bir şey. Bəli, bəli. Ən əsası elektrik mopedlərdə səs çıxmır. Maşınlar arasında gedəndə maşınlar sizin hiss eləməyə bilər. Ən azından səs böyük rol oynayır. Bəli. Bizim benzin mopedlərdə səs çıxır. Düzdür. Bizim bu yan mağazada bir qonşumuz var. O gün mən onunla maşınla eyni yerdə qalırıq. Maşınla gedəndə o mənə dedi ki, deyir, motosikllər də deyir, nə gözəldir deyir. Gələndə deyir, ən azından deyir, güzgüdə deyir, körnəkdən də olsa görməsən belə səsindən bilirsən ki, motosikl gəlir. Onu çox gözəl dedin ki, elektrik mopedlərdə səs hiss olunmur. Yəni bilmirsən sağından. İndi olur, biz adətən çox vaxt mən özüm də motosikl, həm maşın sürücüsüyəm. Çox həm maşın sürücüləri qınanılır ki, sıxırlar mopedləri belə elə, amma yox, bu belə deyil. Yəni olur sıxırlar həqiqətən, belə hallarda olur, amma bir çox hallarda maşının kör nöqtəsi deyilən bir şey var. Kör nöqtəsində olsun, ümumiyyətlə maşın sürücüsü heç xəbərdar olmur ki, qırağdan moped gəlir və ya nəsə belə bir şey. Bir də bir qardaş yazıb, yəni yaxşını oxuyuruq, pisdə deyə yazıb, çox bahadır qiymətlər, heç nə dəyişməyəcək bu Bakıda. Belə deyim, bizim insanlar yenə bayaq dediyimiz kimi ancaq bunu istəyir ki, dözümlü olsun və ucuz olsun. Yəni belə bir anlayış yoxdur ki, dözümlü və ucuz. Sən fikrin bu necədir, bahadır qiymətlər, heç nə dəyişməyəcək bu Bakıda? Rəqabət artdıqca dəyişir. Yəni bunu belə görürük ki, indi keçmişdən bu günə də bu motosiklet sferası inkişaf eləyəndən görürük ki, hə, qiymətlərdə düşmə var əvvəlkinə baxanda. Ümumiyyətlə, bir qardaş da keçən dəfə, daha doğrusu iki qardaş yaxınlaşmışlar mağazaya, sən izləyicilərin idi. Dedilər ki, deyir, siz orada bizdən gəlib mopedi aldılar. Bizə bildirdilər ki, deyir, siz orada deyir, gözəl mövzuya toxundunuz, deyir. Qardaşlar bura gəlməmişdən əvvəl 4 mağaza gəzmişlər. İnsanlar, deyir, mağazaya gedəndə insanlarla olan rəftar. Bu barədə isən sən öz fikri bildirsən də bir çox mağazaya getmirsən. Mən də bir çox mağazada olmuşam. Satış təmsilçisinin qarşılaması çox önəmli rol oynayır. Bəli, sən də dediyin kimi həqiqətən satış təmsilçisinin, yəni müştərinin qarşılaması çox rol oynayır. Bizdə olub ki, yəni müştəri gəlib, o müştərimiz Masazırda yaşayır, yəni Masazırda qalır. Buradan ona da salam göndərəm. Gəlmişdi deməli, hələ də belə münasibətimiz var o uşaqla. Gəldi bizdən, bəs girdi içəri, qardaş, mən moped almaq istəyirəm, dedim, hə, buyurun, nəsə, onu gözəl belə qarşıladım. Qardaş qayıtdı, sonda bildirdi ki, mən o ki, mopedə hər şeyi təhvil verirəm, üçü gedir qardaş. Mənə bildirdi ki, deyir, mən deyir, indi ad çəkməyim, deyir, mən bir mağazaya getdim, deyir, girdim içəri, deyir, mən o qədər belə, yəni müştəri kimi yoxdur, elə bil, mən küçədən keçən bir nəfərim, deyir, elə danışdılar, deyir, mən deyir, orada moped almadım. Halbuki, yəni istənilən yerdə, məsələn, biz olub ki, ehtiyat hissəsi qutarıb mağazada, öz mopedimizdən, yəni burada olan mopeddən xırda bir şey sökmüşük, təzə mopedin üstündən vermişik müştəri. Ən önəmlisi mağazada müştəri məmnuniyyətidir. Yəni belə ümumən sosial şəbəkələrdə olan reklamdan çox müştəri gətirir. Məsələn, biz motosikl sürənləri gedirik, dostlarımızın yanında danışırıq ki, filan yerdə motosikl mağazası açılıb, yaxşıdır. Onu xəlif edir. Bu qrupda yazılır da, nə varsa elə orada ortaya qoyurlar hər şeyi. Bəli, bəli. Çünki
motosiklet sürən o qədər də çox deyil. Bəli. Nə qədər də varsa, o da hamısı o Facebook qrupunda var. Nə qədər adam varsa, hamısı oradadır. Yəni bəli, kim bəli. Nə yazırsa, hamı görür. Mən motosiklet sürənlərin elə sən söz və qüvvət üstünlüklərindən biri budur ki, motosiklet sürənlər bir qrupda cəmləşirlər, hamı bir-birini çerez-çerez olsa belə deyim, vasitə ilə də olsa hamı bir-birini tanıyır. Yəni üstünlüklərindən biri odur ki, bir mənfi bir şey olanda o tez yayılır motosiklet sürənlərin arasında. Sonda da bir mopedləri çəkək göstərək, yaxud dedim təzə mopedlər gəlib, onları da bir görəsiz, bunu gələn videoya saxlamayaq. Elə bu videoda göstərək təzə mopedləri. Ümumən yəni göstərək sizə lazımlı olan dəbilqə, əlcə, yəni ümumən çəkək göstərək, mağazda nələr var və göstərdiyimiz moped motosikldan başqa bütün məhsullara tək şəxsiyyət vəsiqəsiliyi üçün ödəniş kredit mümkündür. Moped motosiklara da kredit mümkündür. Sadəcə moped motosikl krediti üçün mütləq rəsmi şəhər olmalıdır. Rəsmi şəhər olduğu halda yenə moped motosiklda ilkin ödənişsizdir. Yəni belə bir şey də demək olar. Heç bir yerdə yoxdur. Moped motosikl rəsmi şəhər olduğu halda ilkin ödənişsiz. Mağazada olan ümumi təxmini məhsullarla sizləri tanış eləmək istəyirəm. Bir beyin iki təkər kanalının izləyicilərini. Gördüyünüz kimi LS2 brendi dəbilqələrdir. LS2 brendi dəbilqələr Avropada top 10-luqda olan dəbilqələrdən biridir. LS2 dəbilqələrinin demək olar bütün növləri mağazamızda mövcuddur və bunu da qeyd edeyim. LS2 brendinin Azərbaycanda tək rəsmi satış təmsilçisi Grand Moto-dur. Hə, bir beyin iki təkər kanalının izləyicilərinə gördüyünüz motosikl görünümlü mopedi göstərmək istəyirəm. Bu model Azərbaycanda yalnız bizdədir, Nova modelidir. Motosikl görünüşlüdür, amma avtomatdır. 110 kubli mühərrik həcmi benzinlə işləyir. Lorry dildə desək, qazı sıxırsız gedir. Yəni skuterin motosiklet formasında olandır, variator sistemi ilə. Bəli, bəli. Yəni avtomatdır, skorusu yoxdur. Bəli. Ayaqda tormoz yoxdur, ayaqlar sərbəst, tormozlar əldədir. Yəni skuterdəki kimi. Rahatdır ya səndir. Bəli. Bir də ümumən mopedlərdə ümumən qısaca deyim, olan üstünlüklərdən deyim. Bizdə olan bütün mopedlərdə siqnalizasiya sistemi, putla uzaqdan işə düşə bilmə, USB girişi və ən əsası Bluetooth-la qoşulu mahnı oxuda bilmə. Bu Azərbaycanda mövcuddur. İlkdir. Yəni Bluetooth-la qoşulursan, hə, Bluetooth-la qoşulursan mahnı oxudursan, magnitofon sistemi belə deyə Lorry dildə. Kolonkalar bunun altında yerləşdirilib. Yəni səsi yaxşı gəlir. Hə, yaxşı gəlir. Bəli, belə. Yəni bu tək Nova modelində yox, ümumən bütün mopedlərdə, motosiklərdə yəni bu sistem var, siqnalizasiya sistemi, putla uzaqdan işə düşə bilmə, USB, Bluetooth-la qoşulu mahnı oxuda bilmə. Kolonka budur. Bəli, bəli, odur. Burada da baqajı var. Yox, benzin doldurma yeridir. Bəli, bəli. Baqajda budur. Bəli, bəli. Altda baqajdır. Çox adam buranı motoruna səhv salır və ən əsası çox adam elə bilir bu elektrikdir. Amma xeyr, ümumən bizdə elektrik moped yoxdur. Bu da elektrik deyil, benzindir. Modelin yalnız iki rəngi bizdə var, qırmızı və göy rəngləri. Pasajir də rahat otura bilər burada. Bəli, bəli. Pasajirin ayaq qoyması üçün yerlər də var. Burada sumka bağlamaq üçün yer də var xüsusi. Bəli, bəli. Çox adam istəyir ki, avtomat olsun, amma belə oturasan da. Bəli, motosikl formasında olsun. Yəni onu istəyənlərin belə deyim, arzularını biz gerçəkləşdirmişik. Bir çox adam hətta mexaniki ümumən sürə bilmir. Yəni sürə bilmir də. Bir qardaş mən mexanika sürə bilmirəm, ancaq avtomat, amma motosikl görünümlü. Bu yəni gördüyünüz kimi motosikl görünümlü avtomatdır. Bu da olmağı yaxşı bir şeydir. Bəli. Küləyi çox rol oynayır. Haqlısan. Sinəyə vurmağa qoymur. Yəni küləyi düzdür. Mağazamızın girəcəyində dizliklər də, qolluqlar da, yenə Sway Helmet brendinin dəbilqələridir. Günəş eynəkləridir, balaklavalar, maskalardır, yenə aksesuarlar, burluq, dəbilqə işığı və dəbilqə aksesuarı, telefon tutacağı bu kimi məhsullar yerləşdirir və ən əsası gördüyünüz bütün məhsullara tək şəxsiyyət vəsiqəsilə ilkin ödənişsiz kredit mümkündür. Bir beyin iki təkər kanalından gələn izləyiciləri isə yenə vurğulayaq, xüsusi endirimlərimiz var. Yenə burada Forte GT Türkiyə istehsalı Fortegete brendinə məxsus distantaları, yanacaq sənin üstünə qoymaq üçün çantalar, gördüyünüz kimi. Yenə Fortegete brendinə məxsus əlcəklər, qoruyuculu həm qış, həm yay əlcəkləri, interkomlar. Bəli, interkomlar, Bluetooth qulaqcıqlar, dəbilqə quraşdırmaq üçün həm telefonlar, zəngləri rahat cavablamaq üçün, həm mahnıya qulaq asmaq üçün, bəli. Belə çox effektli olur ha. Bəli. Məndə var idi. Hə. Yəni adi naşıqda məsələn çox adam deyir, yox mənim AirPods-um var, amma AirPods-undan onun effekti tam fərqlidir. Başqadır. Hə, elədir. Maşında oturmusan elə. Ümumən kaskanın içində hə səs canlanır. Ümumən naşıq taxmaq təhlükəlidir ki, qıraqdakı. Bəli, elədir. Digər səsləri eşidirsən. Ümumən heç nə səs eşitmirsən, siqnal səsi, kimsə səni çağıranda, bəli, eşitmək olur. Ümumən Axis brendinə də nəzər salaq.
Axis brendi İspanya istehsalı, Axis dəbilqələr, Axis brendində Azərbaycanda rəsmi satış təmsilçisi Grand Moto-dur. Yəni gördüyünüz kimi open face, full face və ön açılan dəbilqələri mövcuddur. Ən əsası, yəni bizim millətin axtardığı ucuz keyfiyyətli. Gələk bu dəbilqələrə. Vega dəbilqələrdir. Vega dəbilqələrin DOT-ICI sertifikat, təhlükəsiz sertifikatları var. Mən Xbot, Vega, SMK. Xbot və Vega dəbilqələr ICI DOT sertifikatlı, təhlükəsiz sertifikatları var. Çin istehsalıdır. SMK dəbilqəsi Hindistan brendidir. Bu da çox dözümlü, keyfiyyətli dəbilqələrdir. Bunlara da həmçinin mağazada bütün məhsullar olduğu kimi tək şəxsiyyət vəsiqəsi ilə ilkin ödənişsiz kredit mümkündür. Ümumən yenə qısaca mopedləri sizlərə göstərək. Mopedlər ümumən yəni gördüyünüz kimi 110, 125, 150 kub aralığı mopedlərdir. Siqnalizasiya sistemi, pultla uzaqdan işə düşə bilmə, USB girişi, Bluetoothla qoşulmaq, noxuda bilmə, sürət göstəricisi, elektron, yəni mopedlərimizin bu kimi üstünlükləri var. Gələn videolarda yenə mopedlər haqqında da ümumi bir video çəkərik, sırf mopedlər haqqında, yəni mopedlərə maraq olan müştərilər də videolara baxar. LED işıqlarla da önü, yəni bir çox üstünlükləri var. Ön tormoz sistemi disk, arxa tormoz sistemi barabandır. Sərnişin üçün əlavə ayaq qoyan yerlər var. Gəlib siz də baxa bilərsiniz mağazaya, mopedlərə baxa bilərsiniz. Yəni motosikletlə hər şey var da. Mopedlər, kaskalar, hər cür kaska var. Kaskaları da göstərəcəyik gələn videolarda. Open face kaska, full face kaska, karbon materiallı kaskalar, yəni hər cür çeşid kaskalar, əlcəklər. Nə deyim, yəni belə 360 dərəcə baxıram, gözüm o qədər şey dəyir ki, qurtqalar var, motosikletlə bağlı bəli sizə lazım olan bütün geyimlər də, aksesuarlar, hər şey var. Cəmaat birinci soruşur ki, kredit var. Bəli. Çünki heç kim tək şəxsiyyət vəsiqəsi ilə ilkin ödənişsiz. Ümumiyyətlə bir beyin iki təkər, yalnız bir beyin iki təkər kanalının adından gələn izləyicilər üçün yalnız seçilmiş məhsullara 10%-dək endirim mümkündür.